Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. 2016-cı ilin son ayının ilk günündə sizləri xoş gördük. Bugün də həkim işi sizlərlə bərabərdir və bir-birinə maraqlı qonaqlar, bir-birinə maraqlı mövzularla sizin tibbi biliklərinizi artırıb, sağlamlığımız mövzusunda maksimum marifləndirməyə çalışacaq. Bilirsiniz ki, dekabr ayının 3-ü Ümumdünya Əlillər günüdür və Respublikamızda da bu mövzuda bir sıra tədbirlər keçirilmişdir ki, biz ilk qonağımızla məhz bu haqda danışacağıq. Uşaqların əlillik problemlərindən, bunun səbəblərindən və bunun qarşısını necə alaq ki, bu insanlar cəmiyyətə yararlı olsun və əmək qabiliyyətləri artsın. Bütün bunları bugün ilk qonağımızla müzakirə edəcəyik. İlk öncə istəyirəm sizə bizim baş sponsorumuz haqqında məlumat verin. Belə ki, proqramımızın baş sponsoru Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdir. Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdə uşaqlarınızı nitq və psixoloji problemlərini aradan qaldıra bilərsiniz. Bu mərkəzdə bir çox yeniliklər var. Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəz valideynin rahatlığını, uşaqların probleminin tam təmin olunmasına zəmanət verir. Əgər uşağınızda kəkələmə problemi varsa, birbaşa Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə müraciət edin. Ən son avadanlıqla uşağınızda bir aya 80% kəkələməyə son qoyulacaq. Əgər uşağınızda eşitmə problemi varsa, bu problemi aradan qaldırmaq üçün də Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə müraciət edin. Çünki orada bu problemi aradan qaldırmaq üçün xüsusi otaq istifadəyə verilib və bu otaqda xüsusi səslənmə qurğularla təchiz olunub ki, bu da uşağın danışmasında böyük rol oynayır. Siz sanki ev şəraitində öz övladınızın nitq və psixoloji problemlərini aradan qaldıra bilərsiniz. Bunun üçün Nərimanov rayonu Fətəli Xankoyski küçəsi 169A ünvanına getmək kifayətdir və Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzin peşəkar heyəti sizə mütləq bu mövzuda öz əlindən gələn yardımı, professional yardımı göstərəcəkdir. Təşəkkürlər bizim baş sponsorumuz Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə və mən istəyirəm sizə əlaqə nömrəmizi xatırladım 012-404-3115 və ya həkim işin Instagram səhifəsinə də suallarınızı yazıb göndərə bilərsiniz. Qonağımız isə Baku City Hospitaldan dəvət alıb, tibb elmləri üzrə fəlsəfə doktoru, traumatoloq Dr. Bayram Qorçev. Buyurun, doktor. Hoş gəlmişsiniz. Tamam, hoş gördünüz sizi. Sağ olun, necəsiniz? Təşəkkür edirəm. Çox şadam sizi studiyamıza görməyə və mən girişdə də elan etdim ki, 3 dekabr Ümumdünya Əlillər günüdür və bu münasibətlə də bizim Respublikamızda da bir sıra tədbirlər keçirilmişdir. Amma mən istəyərdim, biz bugün təbii ki, cərrahi müdaxilələrdən danışacaq, amma daha çox bu insanların həm də giriş olaraq bir sosial problemlərindən danışaq. Ümumiyyətlə, uşaqlarda əlillik probleminin bugün artma səbəbləri və bu mövzuda, reabilitasiya mövzusunda biz nələri bilməliyik, valideynlər hansı mövzuda, məqamda marifli olmalıdır, bu haqda istəyərdim bir giriş edək. Mən hamısını salamlayıram. Mən əvvəl demək istəyirdim ki, biz istəyirik ki, insanlar əlilli olmasın. Ona görə də travmatoloq ortopedlər, o cümlədən uşaq travmatoloq ortopedləri bu iş üzərində çalışırlar və xəstələrin daha yaxşı müalicə olunması, onların defektlərini aradan götürülməsi və gələcəkdə normal bir həyətə qayıtması və bununla da əlillik problemini həll edilməsi. Bizim təqribən devizimiz belədir. Amma təəssüflər olsun ki, elə xəstələr var ki, bunlar axıra qədər müalicə olunmur. İstər-istəməz müəyyən fiziki və yaxud da ki, psixi və yaxud da ki, danışıqlarında qüsurlar qalır və bu cür insanlar əlil qrupasına aid olurlar və uzun müddət həm ailə üçün, həm cəmiyyət üçün belə deyək bir ağırlı problemə çevirirlər. Və biz yenə də bunlar əlil olan zamanı və ya əlil statusunda olduğu zaman belə biz çalışmalıyıq ki, bu insanların bu əlliyini azaldaq, yüngülləşdirək və daha çox bunların sosial problemlərini, həm tibbi problemlərini biz həll edək. İlk öncə mən nədən... Bir kameraya baxın, doktor, zəhmət olmasın. Mən... Buyurun. Uşaqların ümumiyyətlə əlillik probleminin mən istərdim səbəblərindən danışaq ki, hansı səbəblərdən əlillik daha çox biz görürük? Ən çox əlillik anadan gəlmə problemlərdədir. Anadan gəlmə problemlər burada bir nömrəli, belə deyək, nevroloji xəstələrdir. Burada anadan gəlmə müxtəlif aşağı tərəflərin defektləridir, deformasiyalarıdır, əyirlikləridir. Üstə gəl, yuxarı tərəfləri müəyyən problemləri, defektlər hamısı gətirib, son nəticədə əlliyə çıxacaq, müalicə olunmasın. Müalicə burada nədən ibarətdir? Birinci nömrədə əlbəttə bunun düzgün diaqnozu qoyulmalıdır. Elə xəstəliklər var ki, bunların diaqnozu qoyulmasa və yaxud da ki, müalicəsi düzgün aparılmasa, bunlar ümumiyyətlə gecikəndə heç kürə müalicə olunmurlar. İkincisi, düzgün müalicə olunmalıdır və etap-etap müalicə olunmalıdır. Üçüncüsü, müalicədən sonra komplet reabilitasiya keçməlidir. Reabilitasiyadan sonra eyni zamanda ortopedik
biz özümüzə aid olan xəstələrdən danışarım. Ortopedik məmurlarla, ortopedik belə deyək, ayaqqabılarla və yaxud da ki, ortopedik, ortezin və sənə təmin olunmalıdır ki, bunların qalan defektini aradan qaldırılsın, görünmə salat çevrilsin, bu insanlar normal cəmiyyətə qovuşa bilsin. Bir valideyn uşağında bu problemi neçə yaşında aşkar edə bilər və yaxud elə bir siqnal simptomlar varmı ki, elə bunu müşahidə etdiyi zaman dərhal bu valideyn uşağı aparmalıdır həkimə? Burada müxtəlif cür xəstəliklər var. Elə xəstəliklər var ki, bunlar həmən gözünü görsənir. Amma elə xəstəliklər var ki, bunlar aşkar olunmalı və ya sonradan ortaya çıxır. Bir gün danışacağımız əsas xəstəliklərdən biri, məsələn, uşaq serebral iflici xəstəliyi və ya nevroloji xəstəliklər, həmən bunlar doğulan kimi bunlar gözə görsənir. Onların narahatçılığı, çətin doğulması, məsəl üçün gec oturmaları, gec ayaqsa durmaları, gec başlarını düzgün saxlamaları və s. bunlar hamısı bu valideynə bir siqnaldır ki, bu uşaqlar normaldir və bu uşaqlar mütləq müalicə almalıdırlar. Və ilk növbədə pediatrda, nevropatologda, daha sonra ortoped travmatologda. Aşağı tərəflərin gözə görsənən deformasiyaları. Həmən görsənir ki, burada bunların deformasiyaları var və bu deformasiyalar gözə görsənəndirlər. Yəni, onun hər hansı birinin ətrafın olmaması, bir hissəsinin olması, ayaqda olan əyrilik, qısalıq, sümüklərin birinin olması və s. bu göstərir ki, bunda bu defekt var və bu təcili surətdə həkimə göstərilməlidir. Yəni, burada yaş məhdudiyyəti varmı ki, deyək ki, bu defekti aradan qaldırmaq üçün mütləq filan yaşa qədər müraciət olmalıdır və ya filan yaşa kimi bu əməliyyat aparılmalıdır? Mən deyərim, defekt görsənirsə, həmən həkimə müraciət edilmək lazım. Artıq həkim məsləhət görür. Məsələn, belə bir şey deyim, barmaqlar yoxdur, anadan gəlmir və yuxarı ətrafın bir hissəsi yoxdur. Həkim həmən anda bir məsləhət görməsə də, amma təqribən bilir ki, bunu neçə yaşında müraciət eləməlidir, nələr olunmalıdır, hara müraciət olunmalıdır və nəzərdə saxlayıb bir şeylərdir. Eyni zamanda mən yenə də gətirmək istəyirəm uşaq serebral iflicili xəstələrə. Həmən anında müraciət eləyəndən sonra bunlar uzun müddət nevropatolog və pediatrda müalicə alınır. Amma ortopedin nəzarətində qalır. Bir il, iki il, üç il, beş il müəyyən bir patoloji simptomlar, tonuslar aradan götürüldükdən sonra artıq yeriməsi üçün, ayaqsa dürməsi üçün ilkin şərətdən yarandıqdan sonra bunlar da artıq ortopedin nəzarətində olurlar və müalicəyə, ortopedik və cərrahi müalicəyə məruz qalır və yaxud sonradan hər hansı bir təkrar müdaxil olur və s. Demək olar ki, xəstəliyin yaşkar olunandan anından bu insanlar, bu uşaqlar cərrahın və yaxud nevropatolog və ya pediatrın və həkimin nəzarətində olmalarında bir fayda var. Aydındır. Və belə deyək, biz az öncə, verilişdən öncə də söhbət edin, siz dediniz ki, önəmli olan bu insanların cəmiyyətə qayıtmasıdır, cəmiyyətə yararlı olmasıdır və belə deyək, diskriminasiyayla baş-başa qalmamasıdır ki, onlar özlərini lazımsız hiss etməsinlər və əmək qabiliyyətləri də həmçin artmış olsun. Yəni, bu mövzuda müasir ortopediya travmatologiya bizə nə verir, necə kömək edirik bunlara? Mən onun nəzərinizdə çatdırmaq istəyirəm ki, bir çox xəstəliklər, belə deyək də, sosial problemlər deyil. Apensitdir və yaxud ki, yırtıqdır və yaxud ki, gözün yaxın görməsidir, uzaq görməsidir və ya dişləmənin pozulmasıdır və s. və s. Amma bunlar da bir xəstəlikdir. Amma bu cür xəstəliklər, yəni uşaq ortopedik xəstəlikləri, o cümlədən uşaq serebral iflicində olan xəstələr həm də sosial bir problemdir. Siz təsəvvür edin ki, ailədə bir uşaq yeriməyəndə, oturmayəndə, bir əl olanda bütün ailənin diqqəti ona yönəldirir. Məsəl üçün, bunun uşağın bir yerdən başqa yerə daşınmasıdır, bunun gidizdirilməsi, otuzdurulması, qeydirilməsi, tuvaletə aparıb gətirilməsi, məktəbə aparıb gətirilməsi. Sizin böyüyür artıq bu uşaq əvvəl 5 kilo idi, 10 kilo, 15 kilo, 20 kilo, 40 kilo, 50 kilo. Getdikcə də bu problemlər artır. Yəni, artıq bu sosial bir problemə çevirir. Bu insanlar sərbəst olaraq metroda gedə bilmir, sərbəst olaraq şəhəri gəzə bilmir, sərbəst olaraq avtobusa minib düşmür, mağazaları gəzmir. Düz bu artıq ailə üçün, cəmiyyət üçün böyük bir problemdir. Yəni, bu xəstələrə olan diqqət, bu xəstələrin müalicəsi gələcəkdə böyük bir sosial bir problemin əlilliyin aradan qaldırılmasına gətirib səbəb olur. Mən çox özür istəyirəm, bizim telefon xəttində tamaşaçımız var. Gəlin, qəbul edək zəngi, sonra davam edək söhbətimizi. Nuray xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun, sualınızı ünvanlayın. Mən öyrənmək istəyirdim, həkimizdə sualım var idi. Buyurun. 2 yaş 6 aylıq
kızım var. Ancak uşaq sinir əzələ xəstəliyi deyiblər uşağa. Bir ya elə bil ki bir saat indi uşaq müalicələrə görə bir saat oturur. Ancak yan böyrü üstə oturur. Ondan öyrənmək istəyirdim görüm o uşağın belinə korset taxmaq mümkündürmü yoxsa yani ki uşaq oturması üçün həkimə sualım mı idi ki yani ki o uşağın belinə korset taxa bilərikmi? Aydındır mı sual doktor? Bəli, əlbəttə. Aydındır Nuray xanım sualınız. Elə xəstələr adətən ortopedik müalicəyə məruz, belə deyək, ortopedik operasiya biz o uşaqları eləmirik. Əgər orada sinir əzələ anadan gəlmə bir xəstəlik varsa, amma protez taxa, ortez taxa bilir, korset taxa bilir. Bu korset onun oturmasını yaxşılaşdıra bilir. Taxmaqda bir fayda var. Aydındır. Və mən istəyərdim bu mövzunu biz davam etdirək ki, bu insanları cəmiyyətə qaytarmaq olar. Burada nə, əməliyyat mı aparılır, yoxsa başqa bir... Burada söhbət nədən ibarətdir? Birinci növbədə dediyimiz kimi bunlar sosial bir problemdir. Bu əməliyyat bunu gözəlləşdirmək, hər hansı bir belə deyək, rinoplastik eləməyə və ya hər hansı bir belə bir əməliyyat deyil. Bu əməliyyat sırf bu insanların belə deyək, sərbəst cəmiyyətin sərbəst üzünə çevirməkdən ibarətdir. Yəni bu insanlar yəni, sonda özləri idarə edə bilsinlər. Sonda məqsəd budur ki, bu insanlar sabahsı günü bunun valideyni olmayanda, qardaş bacılar özləri sərbəst həyat quranda bu insanlar özlərinə bir həyat qursunlar. Yəni həm özlərinin fiziki, fizioloji problemlərini həll etsinlər, eyni zamanda ailə qursunlar, eyni zamanda özlərini işlə təmin etsinlər və ailəsinin dolanmasını, özünün dolanmasını təmin etsinlər. Və ona görə də buradakı o əməliyyatdakı və əməliyyatdan başqa reabilitasiyadakı, psixoloji reabilitasiyasındakı və yaxud da ki, danışığında olan bütün bu şeylər hamısına yönəlməlidir ki, bu cəmiyyətin sərbəst üzünə çevrilsin. Məsəl üçün, bunların ən çox problem yerimə problemlərdir. Yəni, bu insanlar yeriyə bilmirlər, hərəkət eləyə bilmirlər. Ya yandakı insanların köməyini hərəkət edirlər. Bu halda bu aşağı ətrafda aparılan əməliyyatlar, məsələn, dabanda aparılan əməliyyatlar, dizin altında aparılan əməliyyatlar, bu çanaq oynağın əsində aparılan əməliyyatlar bunlara ayaqsa durmağa, yeriməyə, hərəkət eləməyə imkan verir. Amma bu əməliyyatlar yardımcı vasitələrin köməyi ilə bir neçə dəfə aparılır və çox böyük səbir tələb edir. Əlbəttə, bizim bugünkü söhbətlərimizdən biri ondan ibarətdir ki, bu əməliyyatlar bir neçə dəfə aparılır. Bunlar əməliyyatlar, narkoz altında aparılır. Əməliyyatdan sonra adətən gips sarğısı qoyulur və əməliyyat bitdikdən sonra çox böyük bir hünər, çox böyük bir belə deyək, enerji və inam tələb olunur ki, bunlar reabilitasiya kursları keçsinlər və reabilitasiya kursu bir dəfə yox, bir neçə dəfə keçsinlər. Ortopedik, dediyim kimi, ortezlərdən və yaxud da əhqablardan və sərdən istifadə olsunlar ki, ayaq üstə durmağa, yerməyə, həyatda nail olsunlar. Və mən bəzi inamsız insanlar üçün, bugün çox gözəl oldu ki, Azər bizimlə bərabərdir. Azər sizin pasiyentiniz oldu bəl. Və bugün özü istədi ki, mən dedi, bu əllər günündə istəyirəm çıxış eləyim və ümitsiz insanlara buradan həm çağırış edeyim, həm də əyani olaraq göstərim ki, ümitsiz deyilsiniz, bu mümkündür. Yəni, siz də öz həyatınızı keyfiyyətli bir şəkildə davam etdirə bilərsiniz. Mikrofon taxılıb Azərə, özü danışacaq yəqin ki. Xoş gəldin Azər. Çox sağ olun. Neçə yaşın var? 23. 23 yaşın var. Neçə yaşına tanış oldunuz siz Bayram doktoruna? Bayram doktoruna. Bir hekayənizi danışın bizə, tamaşaçılara da maraqlı olar. Yəni, hamımız bilir ki, xəstəlik var, xəstəlik zamanı müayənə və müalicə lazımdır. İndi tanış olma hekayənizi yoxsa ümumi... Ümumi, başına gələnləri danış bizə. Doğularkən 7 aylıq, yəni yarımcılıq doğulmuşam və bu proses məndə 7 ayımdan sonra özünü bir özə verdi. Və ilk öncə nevroloji müalicə keçdi bir uzun müddət. Sonra doktorla tanış olduq. 7 yaşında səhv edin? Yox, 7 yaşımdan başlayaraq. Başlayaraq, aha. Başlayaraq bu proseslər hamısı başladı. Çünki nevroloji proseslər bitdi, hər şey öz qaydasına düşdü. Sonra mənim öz yerişimdə məhdudiyyətlər başladı. Və məhdudiyyətlər başladı bir neçə araşdırmadan sonra və mən ümumilikdə 7 cərrahi əməliyyat keçirmişəm. Onun birini bir başqa... İndi 23 yaşındasan və 7 dənə əməliyyat keçirdin sən. Bəli, bəli. 7, ümumilikdə 7 əməliyyat keçirmişəm. 7 əməliyyatın sonunda bu nəticələr əldə olunub. Mən və doktorla da biz elə bu əməliyyat əsnasında tanış olduq. Baram doktor mənə dəfələrlə ardı-ardı illə, bəzən olub bir ildə 2 dəfə və ardı-ardına
əməliyyatlar icra olunur. Və təbii olaraq da həmin əməliyyatlar və sonrasında gərgin bir fizioterapiya kursu keçmək nəticəsində bu nəticə əldə olunub. Yəni məktəbə, universitetə getmirsən normal? Bəli, hə, mən ilk öncə, mən onu dedim, mən əslində doktor bunun tibbi tərəfini dedi, mən biraz bunun... Sosial tərəfindən danış bizə. Bu, mən ən çox bunun bir tərəfindən danışmayacaq, bu məsələni necə həll etmək olar? Çünki cəmiyyətdə belə bir fikir formalaşıb ki, bunu həll etmək mümkün deyil, amma mən bu fikrin əksinə çıxıram, ona görə ki, bunu həll etmək mümkündür. Və sən bir canlı nümunəsən buna. Bəli, nümunədən də belə deyil, nümunədən də çox bunu keçmiş və bunu bir şeyləri bacarmış bir insan olaraq bunu demək istəyirəm ki, yəni problem varsa onun həll yolu da var və mən bunu özümdə sistematik olaraq bölürəm. Birinci gəlir insan psixologiyası, insanın iradəsi, sonra gəlir cərrahi müdaxilə, sonra gəlir fizioterapiya. Yəni bu saydıqlarım kompleks şəkildə olduğu halda bu problemi %100 də olmasa ən azından biz həm özümüzü idarə etmiş ola bilərik, həm üçüncü bir şəxsin köməyindən uzaqlaşmış oluruq, həm də həyatda öz istədiklərimizi icra edirsiniz. Deməli, birinci olaraq psixoloji hazırlıq lazımdır. Bu psixoloji bariyeri yəqin ki, aşmaq lazım idi. Təbii, burada bir neçə faktorlar var. Burada ilk öncə... Bayram doktor, siz üzrlü sayın, mən istəyirəm tamaşaçılar əyəndə olaraq. Mənim üçün maraqlı. Çünki burada bir neçə faktor var. Faktorun biri ilk öncə ailədən başlayır. Çünki ailə bu durumu özündə normal şəkildə qəbul etməlidir. Və ilk öncə bizdə də cəmiyyətdə çox əfsuslar olsun ki, mən buna hər zaman bir üzülmüşəm ki, insanlarımız bu problemlə qarşılaşanda bunu özlərinə yaraşdırmırlar. Bəziləri var ki, evlərində belə gizlədirlər bu cür sindromla olan uşaqlar. Qohumlardan ki, hə, belə bir uşaqlar. Amma bu yanlışdır. Birinci, əgər biz istəyiriksə nəyəsə düzətmək, birinci, ailə onu normal qarşılamalıdır. Qəbul etməlidir. Və düzgün şəkildə araşdırma aparmalıdır ki, bunu kimlər, hansı mütəxəssislərə yönəlmək lazımdır və müalicə metodu necə seçilməlidir. Çünki, baxın, bir bölgə eləyək. Nevrologiya, psixologiya, travmatologiya, fizioterapiya. Bu sahələr, bu saydığım sahələr hamısı bu prosesin, yəni bu xəstəliyin həllində ən mühüm rol oynayan amillərdən biridir. Bunları etaplı şəkildə etdiyiniz zaman hər bir insan burada nəticə əldə edə bilər. Ən əxsusda, yenə də dediyim kimi, mütəxəssislərin müdaxiləsindən sonra burada ən çox qabarıq şəkildə özünü biruzə verən insanın öz iradəsidir. Təbii ki, bu da çox önəmlidir. Bayram doktor, siz nə deyə bilərsiniz bu haqda? Yəni, necə xatırlayırsınız Azərin heykələsində? Mən onu deyə bilərəm ki, əgər hər bir xəstə, uşaq və ya ailə istəyirsə, onun uşağı gələcəkdə cəmiyyətin normal bir üzünə çevrilsin, həqiqətən birinci yerdə onun psixoloji problemidir. Yəni, bunların daxilində bir istək olmalıdır. Mən əməliyyat eləməklə deyil. Və inam çox önəmlidir. İnam, bəli. Mən əməliyyat elədim. Sonra bunun reabilitasiyası, o əziyyətə qatlaşmaq, o ağırlı günləri keçirmək, həm buna pasiyent, həm də onun ailəsi hazır olmalıdır. İkinci məsələsi, əlbəttə, əməliyyatdan qorxmaq lazım deyil. Düzgün seçilmiş əməliyyat, düzgün cərrah tərəfindən aparılmış əməliyyat. Burada diaqnoz nə idi, mən çox üzrəm. Uşaq serebral ifilici, tetraplegi, yəni üçüncüsü, mütləq gözəl reabilitasiya kursu keçilməlidir. Mən hər vaxtı valideynlərə və xəstə uşaqlara deyirəm ki, uşaq nə qədər balaca olur, onun reabilitasiyası bir o qədər asan olur. Amma uşaq böyüdükcə, yaşlandıqca insanların artıq səbri də çox olmur, dözümü də çox olmur. Yəni, bir o qədər reabilitasiya uzun və ağırlı keçir. Ona görə də vaxtında, uşaq vaxtı düzgün aparmış əməliyyat sonda öz bəhrləri, öz nəticələrini verir. Bugünkü gündə mən Azəri bir nümunə olaraq göstərmək istəyirəm ki, əgər Azər əməliyyat olunmasaydı, bugün o sərbəst cəmiyyət arasındadır, özü
orta məktəbi qutarıb, özü universiteti qutarıb, özünün işi var. Mən Azərlə onun studiyasına, radio studiyası var. Qalxanda mən 5 mərtəbəni... Nə maraqlı. 5 mərtəbəni mən qalxanda, mən dedim Azər, mən buranı qalxırım, sən nə cür qalxacaqsan? Artıq Azər bilir ki, onun orada işi var və o bunu məcbur deyiləmək. O 5 mərtəbəni məndən tez qalxdı. Tək mənim əlavə olaraq deyim, mən tək mənim bir çox sahələrdə mən... Amma nə gözəldir, bir insanın cəmiyyətə qaytarmaq, onu yararlı etmək. Mən eyni ilə də həm də paralimpiya idmançıyam. Aha, idmançı sən həm də. Özüm ağır atletikadan 2 dəfə Azərbaycan çempiyonu titulu qazanmışam. Ay, aferin, nə gözəl, nə gözəl qonaqlarımız var. Sonrası özüm kimi insanlara, belə deyim də, onlar bu xəstəliyin həll yolunda depresiyaya düşdükləri zamanlarda onlara dəstək olursan, mən onu deyəcədim ki, sən bir yaşam koçu olaraq... Dəstək oluram, hətta mən bu yolda təhsil də almışam və dediyim kimi, özümün radio studiyam var, onlayn şəkildə yayınlanan radio studiyam var. Və oradan o insanlara dəstək olursan? Onu dəstək, sözümü elə gətirirəm bu dəstək məsələsinə. Biz 3 dekabrda Baku City Hospital olaraq və bizim radio televiziya olaraq Buta FM Buta FM radio televiziya olaraq biz bir layihə aksiya icra elədik. Həmin aksiya zamanı həmin bu diaqnozdan əziyyət çəkmiş insanların pulsuz müayinəsini təşkil edirsiniz. 3 dekabr tarixində. Hara gəlsinlər bu insanlar? Baku City Hospitala. Baku City Hospitala gəlsinlər. Ünvanı görürlər ekranlarda. Burada bu digər aksiyalardan biraz fərqlənəcək. Fərqliliyi orada olacaq ki, mən də orada olacam. Və mən də öz təcrübələrimdən insanlara, keçdiyim yoldan insanlara öz belədiyidə bu sahədə tövsiyələrimi verəcəm. Və artıq mütəmadi olaraq bu aksiyalar keçiriləcək və Biz mənim əslində, sağ olsun doktor, bu fikri mənə çox dəstək verdi. Bu artıq bir layihədir. Bizim istədiyimiz nədir? Bizim, daha doğrusu, ən çox mən istəyirəm. Ən çox istədiyim şey, insan gəldi klinikaya, orada həm psixoloji, həm fizioterapeut, həm də cərrahi tərəfdən tam rehabilitasiya olunmuş şəkildə... Evinə qayıtdı və bunun üçün də Baku City Hospitalda lazımı bütün şəraitlər var. Mən özüm də orada... Artıq o ailənin üzvü sayılırsan. Bəli, bəli, mən özüm də artıq o ailənin üzvü olaraq, o sizin sözünüzə qüvvət bir koç olaraq o insanlara öz dəstəyimi də oradan vermiş olacam. Yəni, onların əməliyyatlarında, əməliyyatdan öncə, sonra və... Fizioterapiya keçdikləri kurs zamanı hər zaman onların yanında olub, onlara dəstək olacağım ki, onlar o etaplardan psixoloji durumda... Bu enerjini, bu gücü, bu istəyi haradan alırsa mənə maraqlıdır? Bilirsiniz, belə bir şey deyim, insan, bu iş mənə zövq verir, bilirsiniz niyə? Siz... Özünü faydalı hiss edirsiniz? Yox, fayda yox. Mən bu işi özümü təsdiqləmək üçün etmirəm. Sadəcə bunu nə üçün edirəm? Bunu ona görə edirəm ki, bir insanın sən azadlığını əlinə vermiş olursan. Çünki düşünün, bir insandır, arabada oturur və o insanın, halbuki o arabadan qalxmaq ehtimalı var, sadəcə onun üzərində işləmək lazımdır. Və onu edərəkdən sən ona öz həyatını, sərbəstliyini verəcək. Bu həyatda ən böyük... Zövq verir insana. Həm zövq verir, həm o bir çox insanın bacarmadığı bir şeydir. Çünki mən görürəm ki, belə tərifləmək kimi çıxmasın, mənim elədiyimi hələ çox azdır. Və bu da öz növbəsində istər-istəməz, əgər mən... Kimlərəsə faydalı ola bilirəmsə, niyə də olmayın? Aydındır. Bayram doktor, mən ilk öncə təşəkkür edirəm, amma bizim son 3 dəqiqəmiz var və tamaşaçıların sualları var, istəyirəm bunları cavablandıraq. Tutuxan, mənim oğlumun ayağında hər ikisində pəncə natamamlığı var və ayaqları x-varidir, 2 aydır ortopedik ayaqqabı giyinir. Bu neçə yaşında düzəlir ümumiyyətlə bu problem? Belə bir sualdan ünvalıyıblar. X-vari deformasiyalar adətən raxtik
raktik mənşəlidirsə, 7 yaşına qədər, əgər həkim deyənlərə qulaq asılar, raktin profilaktikasıdır, ortopedik çəkmədir, velosipeddir, yayda dəniz, qumdur, mütəmadi bu şeylərin istifadə eləsələr, 7 yaşına qədər özündə düzəlməlidir. Düzəlməsə, 5-7 yaşından sonra əməliyyətə getməlidir. Əgər anadan gəlmə bir problem varsa, blount xəstəliyi və yaxud da displaziya və s. onlar 3 yaşından sonra əməliyyətə əməliyyat oluna bilər. Yəni, istənən halda müraciət etməkdə, müayənələrdən keçməkdə fayda var. Mən də belə bir problemli valideyn, deyək ki, uşağını götürdü, gətirdi Bakı City Hospitala. Etap-etap, qısaca məlumat verək tamaşaçılarımıza ki, onları nə gözləyir? Hansı müayənələrdən mütləq keçməlidir? Hansı etapda artıq əməliyyat edirsiniz? Ən primitiv 3 müayənədən keçməlidir. Birinci həkimin müayənəsidir, ikinci rengendir. Üçüncü də ki, bu cür hallarda belə deyək, qanın analizi raxitə görə kalsinin və ya fosfor miqdarını təyin edilmək. Ən primitiv müayənələr budur. Əgər daha ciddi bir xəstəklər olursa, kompüterografiya keçir, əyağının uzunluğu, rotasiya olub-olunması, hər hansı bir deformasiya olması millimetrinə qədər, santimetrinə qədər dəqiqləşdirir. Bu qədər sonraki konkret olaraq... Deyək ki, əməliyyat oldu. Sizin klinikada bildiyim qədər reabilitasiya şöbəsi də var. Yəni, bütün prosedurlardan eyni yerlə keçirlər. Elə bilər, əgər istəsələr bizim reabilitasiya xidmətlərimizin yararlansınlar, ondan da yararlana bilirlər. Mən əsası, mənim deməyim nədən ibarət? Yəni, biz bugünkü çıxışımızı 50-lər gününə həsr edirik. Mən istəyərdim ki, heç bir kimsənin övladı, özü, yaxını 50 olmasın. Əgər bunun tibbi, belə deyək, imkanları varsa, biz hər birimiz həm vətəndaş olaraq, həm həkim olaraq, həm valideyn olaraq bunları 50-likdən qoruyaq, 50-likdən azad edək. Əgər kimsə hər hansı bir defektlə qalırsa, onları da eləmək lazım ki, cəmiyyət buna öyrənsin, bilsin ki, bu insanlar fədəkar insanlardırlar, bunlar valideynlər də fədəkardır. Çünki bu uşaqlara baxmaq, onları müalicələtdirmək, onları qulluq eləmək, onları oxuturmaq özü çox böyük bir fədəkarlıq. Mən təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Azər, sən də çox sağ ol, gəldin. Buradan tamaşaçılara da canlı-canlı öz məsləhətlərini verdi və özlərinə inamı artırdın. Və tamaşaçılarımız bugünkü ilk verişimizin girişini, ilk hissəsini biz 50-lər gününə həsr etdik və qonağımız Baku City Hospitaldan dəvət almışdı. Tibb elmləri üzrə fəlsəfə doktoru ortoped traumatoloq doktor Bayram Qorçev idi və təbii ki, onun da nümunəvi pasiyenti Azər də bugün bizlərlə bərabər idi. Biz ayrılırıq reklamlara, daha sonra diyet köşəmizdə görüşərik.